Şanlı tariximiz dəqiqliklə öyrənilməlidir. Beynəlxalq mətbuatda təhrif edilmiş məlumatlar dərc olunur. Bunu Prezident İlham Əliyev Türkiyə Respublikasının Milli Təhsil Naziri Ziya Selçuku qəbul edərkən deyib. İkinci Qarabağ müharibəsi ilə bağlı mən artıq göstəriş verdiyim ki, bizim təhsil proqramlarımızda məktəblərdə keçən və ali məktəblərdə, universitetlərdə keçən tarix dərsliklərinə İkinci Qarabağ müharibəsi mövzusu mütləq salınsın və indi bizim müvafiq qurumlar, o cümlədən Təhsil Nazirliyi bu məsələ üzərində çalışır ki, bu bizim şanlı tariximiz dəqiqliklə öyrənilsin. Çünki uluslararası basında, beynəlxalq mətbuatda bugünə qədər İkinci Qarabağ müharibəsi ilə bağlı yanlış və təhrif edilmiş məlumat dərc edilir. Ona görə real həqiqətləri, həqiqətə əsaslanmış bu tarixi biz həm öz vətəndaşlarımıza, həm dünyaya çatdırmalıyıq. Və ümid edirəm ki, Türkiyə tarix dərsliklərində də bu məsələ öz əksini tapacaq. Xüsusilə nəzərə alsaq ki, Türkiyə müharibənin ilk saatlarından Azərbaycana çox böyük siyasi və mənəvi dəstək göstərmişdir. Əziz qardaşım, Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğan ilk dəqiqələrdən, ilk saatlardan bəyanatlarla çıxış etmiş və demişdir ki, Türkiyə Azərbaycanın yanındadır. Və bunun çox böyük mənəvi və siyasi əhəmiyyəti olmuşdur və 44 gün ərzində Azərbaycan ədaləti bərpa etdi, öz ərazi bütövlüyünü bərpa etdi, 30 illik işğala son qoydu. Ona görə bizim gənc nəslimiz əlbəttə ki, tarixi olduğu kimi bilməlidir. Mən oxuduğum dövrdə biz təhrif edilmiş tarixi oxuyurduq və Azərbaycan xalqının qanını axıdan, Daşnak Bolşevik bandalarının, çetələrinin rəhbərləri qəhrəman kimi təqdim edilirdi. Mən məktəbdə oxuyarkən və ali məktəbdə oxuyarkən bu kitablar, bu saxta tarix kitablar əsasında oxumuşam. Sonradan biz müstəqiliyə qovuşandan sonra biz real tarixi bildik. Qəhrəmanlar düşman kimi göstərilirdi, düşmanlar qəhrəman kimi. Ona görə biz Sovetlər Birliyində yaşamış insanlar, Sovetlər Birliyi dağlarında mənim 30 yaşım var idi. Mən bütün təhsilimi bitirmişdim. Ondan sonra öyrəndim ki, nə qədər ziyanlı və saxta tarix bizə təqdim edilir. Ona görə indiki şəraitdə biz həm qədim tariximizi, eyni zamanda müasir tariximizi olduğu kimi təqdim etməliyik və bu sahədə bərabər çalışacağız inşallah.